Cenevrədə BMT-nin İnsan Hüquqları Şurasının 55-ci sessiyası aparılmış qlobal diskussiyalar bir neçə gün əvvəl bitsə də, Azərbaycan qeyri-hökumət təşkilatları üçün bu sessiyanı sözün həqiqi mənasında yeni başlanğıc saymaq olar. Belə ki, Azərbaycan QHT-lərinin Cenevrə gündəliyi xeyli zəngin olub. Cəmiyyətimiz üçün narahatlıq doğuran mühüm mövzular BMT tribunasından səsləndirilib. Bakı Təşəbbüs Qrupunun icraçı direktoru Abbas Abbasov Ermənistan Silahlı Qüvvələrinin mülki obyektlərə hücumlarının nəticəsində həlak olan az yaşlılar barəsində ətraflı məlumat verib. Vətəndaş cəmiyyəti fəalı Pərvanə Vəliyeva isə diqqəti Ermənistanın Azərbaycan torpaqlarını işğalı zamanı azərbaycanlı uşaqların hüquqlarının, o cümlədən dinc əhalinin yaşamaq hüququnun kobud şəkildə pozulmasına yönəldib. Birinci Qarabağ müharibəsi zamanı Ermənistan tərəfindən girov götürülmüş mülki əhalinin xeyli hissəsi az yaşlılardan ibarət olub. Bu barədə vətəndaşların əmək hüquqlarının müdafiə liqasının sədri Sahib Məmmədov sessiya iştirakçılarına məlumat verib. Hüquqi təhlil və araşdırmalar İctimai Birliyinin sədri Ramil İskəndərli isə sessiya çərçivəsində keçirilən dini nifrətlə mübarizə ilə bağlı müzakirələrdə Avropa, xüsusilə Fransa, Danimarka, İsveç kimi ölkələrdə artan islamofobiya tendensiyalarına diqqət çəkib. Ölkəmizdəki multikultural mühitdən danışıb. Sessiyada Ermənistan ərazisində Azərbaycan xalqına məxsus maddi-mədəni irsin dağıdılmasından bəhs edib. BMT-nin İnsan Hüquqları Şurası azərbaycanlıların Qərbi Azərbaycana qayıdış məsələsinə diqqət yetirməyə çağırılıb. Sessiya iştirakçılarına ölkəmizin bu ilin noyabr ayında BMT-nin İqlim Dəyişmələri üzrə Çərçivə Konvensiyasının Tərəflər Konfransının 29-cu sessiyasına ev sahibliyi edəcəyi barədə də məlumat verilib. Röya Qarabağlı, AZTV Xəbər.